Vüqar Səfərli jurnalistin evini əlindən belə alıb. Kütləvi informasiya vasitələrinə dəstək fondunun sabiq icraçı direktoru Vüqar Səfərli Mövqe qəzetinin əməkdaşına prezidentin verdiyi mənzili əlindən alıb. Hurriyet.org Axaraza istinadən xəbər verir ki, belə bir iddianı jurnalist Samir Feyruzov paylaşıb. O bildirib ki, yaydığı məlumatı sənədlərlə sübut etməyə hazırdır. Fariz Əhmədoğlu Vəliyev Mövqe qəzetinin təqdimatı ilə jurnalistlər üçün tikilmiş birinci binadan 2013-cü ildə 3 otaqlı mənzil alıb. 2017-ci il mart ayının 4-də Fariz Vəliyev onkoloji xəstəlikdən rəhmətə gedib. Allah rəhmət eləsin. Apardığım araşdırmalar nəticəsində əldə etdiyim dəqiq məlumata görə faktları sənədlərlə sübut edəcəm. Fariz Vəliyevə verilən mənzil geri alınıb. Çünki kitləvi informasiya vasitələrinə dəstək fondunun həmin vaxt icraçı direktoru olan Vüqar Səfərli onunla öncədən belə bir razılıq əldə edib. Mənzili sənin adını alırıq, amma mənimdir. Çıxarış alandan sonra bağışlanma yolu ilə geri qaytaracaqsan. Belə də olur. Mənzil başqa bir adamın adına keçirilir. Yəni, mənzil sonda Vüqar Səfərlinin olur. Samir Feyruzov mənzilin jurnalistin əlindən hansı formada alınmasına da aydınlıq gətirib. 2017-ci ilin əvvəllərində Fariz Vəliyevin xəstəliyi daha da şiddətlənir. Yatağa düşür. Məsələdən xəbərdar olan Vüqar Səfərli ölüm ayağında olan adamdan mənzili geri alır. 2013-cü ildə Fariz Vəliyevə verilmiş mənzil hazırda Vüqar Səfərlinindir. Ağır onkoloji xəstə olan Fariz Vəliyevə bu sazişin nəticəsi olaraq vəd olunanlar da tam olaraq yerinə yetirilmir. Özünə qapanan adam olduğu üçün heç kimə, heç nə danışa bilmir. Fariz Vəliyev yaşadığı evdə onkoloji xəstəlikdən dünyasını dəyişir. Jurnalist qeyd edib ki, mənzilin kimin adına keçirilməsi ilə bağlı onda dəqiq məlumat var. Məlumatı Fariz Vəliyevin ailə üzvlərindən dəqiqləşdirmişəm. İş nəzarətə götürülməli və prokurorluq araşdırmalıdır. Xatırladaq ki, Mövqe qəzeti Vüqar Səfərlinin özünə məxsusdur.